Salam, mən Orxan. Ətrafımızı və dünyamızı biz gözlər vasitəsilə görür və dərk edirik. Bəs gözlərinizin sizə göstərdiklərinin həqiqət olduğuna əminsinizmi? Bugün sizlərlə dünyaca məşhur və çox təsirli illüziyalara baxacaq. Bunlardan bəziləri sizin adınızı belə unutdura bilər. Bəzilərinizin isə üzərində o qədər də təsiri olmayacaq. Amma bu illüziyalar çox dəhşətlidir. Ətrafınızda gördüyünüz hər şeyi fərqli şəkildə görəcəksiniz. Elə isə videoma axıra qədər və çox diqqətlə baxın. Hipnoz olmağa hazırsınız mən. Sizlərə bir neçə optik illüziyalar göstərəcəm. Etməniz gərəkən tək şey yaxşı konsentrasiya olmanız, ətrafdakı səslərin olmadığı bir yerdə bu videoya baxmanızdır. Bir də videoya baxdığınız cihazı bütöv ekran şəklinə salın. Hipnozun təsiri bir neçə saniyə içində keçəcəkdir. Amma yaşayacağınız hisslər əvəzsiz olacaq. İndi isə gözlərinizi ekranın düz mərkəzinə zilləyin. Gözünüzü çəkmədən ortada görsənəcək hərfləri mənimlə birlikdə təkrar edin. Sonra isə ətrafınızdakı boş divara baxın. W E D O N T L I V E I N A W O R L D O F R E A L I T Y B U T I N A W O R L D O F P E R C E P T I O N S İndi isə ətrafınızdakı hər hansı bir əşyaya baxın. Hərəkət mi edir? Bir müddət ortadakı yanıb sönən yaşıl nöqtəyə diqqətlə baxın. Görək, ətrafdakı sarı nöqtələrə nə olacaq? Bu şəkildəki nöqtəyə gözünüzü qırpmadan 15 saniyə ərzində baxın. Gözünüzü başqa heç bir yerə çevirməyin. Şəklin ağ-qara olmasına baxmayaraq hələ də rəngli görürsünüz, elə deyilmi? Bunun səbəbi isə bayaqki nöqtəyə uzun bir müddət baxarkən beynimiz qırmızı, yaşıl və göy rəngləri ağ-qara olmasına baxmayaraq öz-özünə uydurdu və şəkli sizə rəngli göstərdi. Bu illüziya videosunda etməli olduğunuz 30 saniyə ərzində ortadakı qırmızı nöqtəyə gözünüzü zilləmək. Ətrafa qətiyyən baxmayın və gözünüzü mən deyənə qədər maksimum az qırpmağa çalışın. İsə yavaşca ətrafınıza baxın. Hər şey daha başqa görsənir, elə deyilmi? Ekranda gördüyünüz hər iki stolun eyni ölçüdə olduğunu desəm inanarsınızmı? Təbii ki, ölçülər sizə fərqli görsənir. Ancaq bir də indi baxın. Bu sadəcə göz yanıltmasıdır.
Ekranda gördüyünüz qadın şəkili çox vahiməlidir, elə deyilmi? İndi isə belə bir test edək. Şəklin üzərində olan qırmızı nöqtəyə 20 saniyə ərzində gözünüzü qırpmadan baxın. İndi isə ətrafınızdakı boş divara gözünüzü sürətli qırparaq baxın və gördünüz. Rəy bölməsində yazın. Bu videoda dərinliyin sürətə necə təsir etdiyini görəcəksiniz. İlk öncə hər iki əlinizlə ekranın kənarlarını tutub ortaya fokuslanın. Sürət azaldı mı? İndi isə ancaq bir barmağınızla ortaya tutun. Sürətin çoxaldığını gördünüzmü? Gözünüzü ekrana daha da yaxınlaşdırın və ortadakı plus işarəsinə diqqətlə baxın. Şəkillər sizə çox əcaib formada görsənir, elə deyilmi? Əslində isə bunlar çox normal şəkillər idi. Gözünüz hər iki tərəfdəki şəkilləri eyni anda görə bilmədiyi üçün beyniniz onları ortaq bir məxrəzdə cəmləyərək bir sima şəklində görməyə çalışır. Sizcə bu balerina hansı istiqamətdə hərəkət edir? Sağ mı, sol mu? Bir deyində baxın. Əgər sağdakı şəkilə baxsanız, ortada gördüyünüz balerinanın sağ istiqamətdə hərəkət etdiyini görəcəksiniz. Soldakı şəkilə baxsanız isə sol istiqamətdə hərəkət etdiyini görəcəksiniz. Sizcə adi şəkillər hərəkət edə bilərmi? Yəqin ki, cavabınız yox olacaq. İndi isə bu illüziyaya diqqətlə baxın. Bundan sonra fikriniz tamamilə dəyişəcək. Diqqətinizi ekranın mərkəzindəki qırmızı nöqtəyə cəmləşdirin. Gözünüzü heç bir yerə çevirməyin. Bəs indi necə? Şəkil hərəkət edirmi? Bu boz naxışlar üzərində neçə dənə qara nöqtə görürsünüz? Yəqin ki, 12 dənəsini görə bilmədiniz. Amma həqiqətdə isə ekranda 12 dənə qara nöqtə var idi. Buna baxmayaraq, gözünüz eyni zamanda 12 dənəsinə də eyni anda fokuslana bilmir. Çevrənin ortasındakı qırmızı nöqtəyə gözünüzü qırpmadan çox uzun müddət baxsanız, getdikcə çevrənin yoxa çıxdığını görəcəksiniz. Səbəbi isə qırmızı nöqtəyə gözümüzü zillədiyimiz zaman beynimiz ətrafdakı çevrənin əhəmiyyətsiz olduğuna qərar verib, onu getdikcə görmə bucağından çıxardır. Gəlin indi görmə qabiliyyətinizin nə dərəcədə yaxşı olduğunu kiçik bir testlə yoxlaya. Əgər bu oxa qədər görə bilirsinizsə, deməli gözləriniz yaxşıdır. Əgər bu oxa qədər görə bilirsinizsə, gözləriniz çox yaxşı görür. Bu oxa qədər görə bilirsinizsə, görmə qabiliyyətiniz mükəmməldir. Sonuncu yazını isə dünyada yalnız 2% insanlar görə bilir. Əgər görə bildinizsə, sizi təbrik edirəm. Ekran mərkəzindəki müsbət işarəsinə diqqətlə baxın. Getdikcə ətrafdakı çəhrayı nöqtələrin bir-bir yox olduğunu görəcəksiniz.
Videoma sona qədər baxdığınıza görə təşəkkür edirəm. Bura qədər baxmışsınızsa, deməli videom sizin üçün maraqlı oldu. Sonda isə bonus olaraq sizlərə maraqlı bir fokus göstərəcəm. Ekrana yaxın oturun. Ekranda gördüyünüz 6 kartdan birini ürəyinizdə tutun. İndi isə ortadakı balaca bir şirin heyvanın gözlərinə diqqətlə baxın. Və bu qədər. Sizin kartınızı mən götürdüm. Bu cür videolarımın davamının gəlməsini istəyirsinizsə, videomu like edib kanalıma abunə olun.